Kanadalı tədqiqatçılar havanın çirkli olması ilə insanların xoşbəxtliyi arasındakı əlaqəni araşdırmaq üçün 14 Avropa ölkəsinə səyahət ediblər. Mütəxəssislər ekoloji çirkliliyin əsas səbəbi olan fosil tərkibli yanacağın işlənməsi və adam başına düşən karbon ifrazını analiz ediblər. Bəs görəsən bizim ölkədə ekoloji vəziyyət necədir? Bakıda da təəssüf ki, urbanizasiyanın səviyyəsi çox yüksəldiyinə görə, yəni şəhərin əhalisinin artımı ilə əlaqədar və iqtisadiyyatın inkişafı ilə əlaqədar deməli iş yerlərinin Bakıda olması bu da şəhərin yüklənməsinə gətirib, yəni əhali ilə. Və əhalinin çox olması da həmçinin avtomobildən istifadəni, yəni fərdi avtomobillərdən istifadəni də artırmışdır. Həmçinin insanlar ictimai nəqliyyatdan çox daha çox öz fərdi avtomobillərinə üstünlük verir və bu fərdi avtomobillərdən də çıxan belə deyək, tullantılar o havanın çirklənməsinə səbəb olur. Mütəxəssislər deyir ki, çirkli hava nəinki insanların, həmçinin digər canlıların da həyatına təsir edir. İnsanların isə təkcə sağlamlığına deyil, həm də psixologiyasına müəyyən təsirləri var. Hava kirliliyinə bağlı olan bəzi kimyasal maddələrin beynin üzərində təsirləri sonucu demans xəstəliyinin ortaya çıxdığını, yüksəldiyini, risk faktorunu yüksəldiyini deyirlər. Və bəzi durumlarda amigdala, hipokampus və prefrontal korteksimizin, beynimizin bu kimyasallar doğrultusunda zərər gördüyünü və bu zərər doğrultusunda duyğusal ruh halımızın dəyişdiyini ortaya qoyan bəzi çalışmalar. Xoşbəxtliyimiz öz əlimizdədir. Araşdırmaların nəticələri belə deməyə əsas verir. Çünki ekoloji çirklənmənin qarşısını ala bilərik. Digər tərəfdənsə özümüzü həm də psixoloji cəhətdən güclü hesab etməliyik. Çünki yalnız belə olduğu təqdirdə əhval-ruhiyyəmizi daim yüksək tuta bilərik. Sədaqət Süleyman, Vurxan Turabov, Teleseher.